Xoş gördük hər birinizə. Mən Nailə Axundova. Bugün sizlərlə 2021-ci il 2 iyun tarixində 9-cu sinif şagirdləri üçün buraxılış imtihanında riyaziyyat fənnindən təqdim olunan sualların izahlarını paylaşacağım. Siz bu sualların PDF formasını kanalımla eyni adlı olan mənim riyaziyyat müəllimim Telegram kanalıma götürüb işləyə bilərsiniz, soruların doğruluğunu bu video ilə yoxlaya bilərsiniz. Keçək suallarımıza. Çalışma 1. A və B nöqtələri verilən koordinatlara görə məlumdursa, AB məsafəsinin 5 mislini tapın. İki nöqtə arasındakı məsafə düsturuna görə AB-ni araşdıracaq. Kök altında mənfi 5 çıx 0-ın kvadratı, üzərinə gəl 7 çıxılsın 7-nin kvadratı. Bu bərabər kökdə 25, yəni 5-də. Çünki iki nöqtə arasındakı məsafə düsturu koordinatları x1, y1 və x2, y2 olan AB nöqtələri üçün AB bərabərdir. Kök altında x2 çıx x1-in kvadratı, üzərinə gəl y2 çıx y1-in kvadrat düsturu ilə hesablanır. Bizdən də soruşulur, AB məsafəsinin 5 mislini tapın. 5-i vuracaq 5-ə, cavabımız 25-dir. Çalışma 2. Belə bir tənliyin kökünü tapın. 2002x bərabərdir 1002. Üzərinə gəl 1000. 2002x bərabərdir 2002. X də bərabərdir 2002 bölünsün 2002. Yəni cavabımız 1-dir. Çalışma 3. ABC bərabər yanlı üç bucağında AC oturacaqdır. Şəklə əsasən bucaq B-ni araşdırın. Əgər üç bucaq növünə görə bərabər yanlıdırsa, oturacağa biçik bucaqları bir-birindən bərabər olmalıdır. Bucaq A ilə bucaq C 16 ilə 34-ün cəmi, yəni 50 dərəcədir. Bucaq B-ni tapmaq üçün 180-dən çıxırıq 2 dənə 50-ni, yəni 100-ü. Cavabımız 80-dir. B bucağı 80 dərəcədir. Çalışma 4. A və B düz xətləri, paralel düz xətlər verilibdir. MG, yəni belə bir verilmiş parça, belə bir bucağın tənbələrinin rolu oynayır. İki bucaq bir-birdən bərabərdir. Əgər bu bucaq 70 dərəcədirsə, YMM, bucaq da 70 dərəcədir. Geriyə, baxın, rənglədiyim bu bucağın payına 180 dərəcə çıx, 2 vur 70. Bu edir 140, 180-dən 140-ın çıxanda geriyə qalacaq 40 dərəcə. Əgər bu iki bucağın çarpazlığından tapsaz, yenə bura 40 dərəcədir. Və yaxud da ki, belə bir bucağın, diqqət etirin, bu iki bucağın çarpazlığından da taparsınız. 70, 140, geriyə qalacaq yenə 40 dərəcə. Cavabımız 40 dərəcə. Çalışma 5. ABC ədədləri verilən ədədlər olarsa ifadənin qiymətini hesablayaq. 5 vurulsun, bilir ki, moduldan müsbət ədəd çıxacaq. 3,2 vur, 2,2 vur, 7 bölünsün, 0,2. %77, bu bərabərdir. Virgüldən sonra sürətdə də, məxrəcdə də diqqət yetirsəz, 2 rəqəm var. Virgülləri atıram, 3,2 olur, 32, 2,2, 22, vur 7, bölünsün, 77. 7 ilə ixtisar aparsam, 77-ni 11, 11 ilə 22 gedir, 2, 2, 5, 10, onu da vurduq da 32-yə, cavabımız 320-dir. Çalışma 6. ABC üçbucağında ACD-yə paraleldir. Artıq bu paralellik bizə ipucu verir ki, üç bucaq DB-yə oxşardır. Üç bucaq ABC-yə. AC-nin uzunluğu 18, D-yə 12, BC 15-dirsə, bizdən tələb olunan BY-nin uzunluğudur. Onda üç bucaqların oxşarlığına görə DB-nin AB-yə nisbəti bərabərdir BY-nin. BS-yə nisbəti bərabərdir. DY-nin AS-yə nisbəti. Bu necə test tapırsınız? Baxın, ilk iki hərfin ilk iki hərfə nisbəti. Son iki hərfin son iki hərfə nisbəti. Birinci, üçüncü hərfin birinci, üçüncü hərfə nisbəti. Bu bir. Digər daha test bu qədər yazmadan necə yazarıq? Oturacaqlar nisbəti bərabərdir. Balaca üç bucağın sağ tərəfinin, böyüyün sağ tərəfinə nisbəti və ya balacanın sol tərəfinin, böyüyün sol tərəfinə olan nisbəti ilə daha tez taparsınız.
Yəni 12-nin 18-ə, x-in 15-ə. B-yəni x götürmüşük. X də bərabər 12 vur 15 bölünsün. 18 yuxarı 180 edir. 18-ə də böldükdə cavabımız 10-dur. Çalışma 7. B nöqtəsindən çevrəyə BG və BS toxunanları çəkilibdir. Çevrə xaricindəki bir nöqtədən çevrəyə 2 toxunan çəkmək mümkündür. İkisi də bir-birinə bərabərdir. B-yə də x-dir, B-c də x-dir. X-də x-in cəmi 60-dırsa 2x 60-dır. Yəni x-imiz 30-dur. Bizdən tələb olunan B-yənin uzunluğudur. Cavabımız elə 30-dur. Çalışma 8. Kubun tam səthinin sahəsinin 24 olduğunu bilərək kubun oturacağının diaqonalını tapın. Baxın, bu olsun kubumuz. Demək, tillərini birləşdirək. Kubun bu arada tam səthinin sahəsi 6a kvadratı düstur ilə hesablanır. Bax ki, A-dır, B-dir, S-dir, D-dir, bu da olsun A1 uyğun olaraq. B1, S1, D1. Kubun tam səthinin sahəsi 6a kvadrat 24-dürsə, a kvadratı bərabərdir. 24-ü 6-ya böləcəm, 4-dür. Onda a da bərabər, hər iki tərəfdən kök alsam, 2-dir. Bizə soruşulur kubun oturacağının diaqonalı. Tili a olan kubun oturacağının diaqonalı, yəni bir üzvünün diaqonalı. A kökdə 2-dir, yəni a-sı a kökdə 2 dedikdə, 2 kökdə 2-dir. Cavabımız 2 kök altında 2. Çalışma 9. BX üzərinə gəl, 4Y bərabər 7 düz xəttinin qrafikinin 1-2 nöqtəsindən keçdiyi məlumdursa, B-ni tapın. Bu, bu deməkdir. X-in yerinə 1, Y-in yerinə 2 yaz, B-ni tap. Yəni, 1B yazmayacaq da, B yazacağım. Üzərinə gəl, 4 vur 2, bərabər də 7. B üstə gəl, 8 bərabər 7-dirsə, B də bərabər 7-dən 8-in çıxırıq. Cavabımız mənfi 1. Çalışma 10. 120 ədədi 2, 5, 5 ədədləri ilə düz mütənasib hissələrə bölünür. Böyük hissə ilə kiçik hissənin fərqini tapın. Yəni, hissələrdən biri 2K, biri 5K, digər də 5K-dır. Toplasaq, 2K üstə gəl, 5K üzərinə gəl, 5K, bərabərdə 120. 12K 120-dirsə, K bərabərdə 120-ni böləcəyik 12-yə. 10-dur. Bir dəfə 2-ni vururuq 10-a, 20-dir. Bir dəfə 5-i vururuq ona, 50-dir. Digər də eyni qaydada 50-dirsə, bizdən böyük hissə ilə kiçik hissənin fərqi soruşulur. 50 çıxılsın 20, cavabımız 30-dur. Çalışma 11. 324 ton qumu 3 vaqona yüklədilər. Birinci vaqona qumun 12-də 5 hissəsini, ikinci vaqona qalan qumun 50%-ni yüklədilər. Üçüncü vaqona neçə ton qum yüklənməli idi? Birinci vaqona 324-ün 12-də 5 hissəsi. İxtisar aparsam 12-nin 320, 4 ixtisar gedir 27, 27-ni 5-ə vuranda birincinə 135 ton qum yüklənib. İkincinə qalan qumun, qalan qum nə qədərdir? 324 çıx 135. Bunun 50%-i, 50% də 2-də 1-i deməkdir. 189-un 2-də 1-i bu da edir 94 tam 10-da 5 tonu. Bəs üçüncüyə nə qalıb? Geri qalmışdı 189. 189-dan çıxıram 94.5-ni, geriyə qalır elə 94.5. Və yaxud da ki, bu cür fikirləşə bilərsiniz. İkinciyə 50% qalıbsa qalanın, digər 50-si də üçüncüyə qalacaq. İkiyə nə qalıbsa, üçə də eyni kütləli qum qalacaq. 94.5 ton. Çalışma 12. Motorlu qayığın çayın axını ilə sürəti 21.6. Kilometrdir. Çay axınına qarşı isə sürəti saatda 16.2 kilometr olarsa çayın axın sürətini hesablayın. Katerin çay axını ilə sürəti dedikdə V kater axınla bərabərdir. Katerin sürəti üstə gəl çayın sürəti. Katerin axına qarşı, kater dediyimiz elə motorlu qayıq axının əksinə sürəti V kater çıxılsın V çay. Katerin sürəti x olsun, çayın sürəti y olsun. Yəni x üstə gəl, y bərabərdir 21 tam, 10-da 6. X çıxılsa y bərabərdir 16 tam, 10-da 2. Tərəf-tərəfə toplasaq y-lər gedir. 2x bərabərdir. İkisini toplasaq
30, 7 tam onda 8, x bərabərdə 37 tam onda 8'i böləcəyəm 2'ye, bu da bərabərdə 18 tam onda 9. Əgər bizdən motorlu qarın sürətini soruşsa 18 onda 9, amma bizdən çay sürətini soruşur, y-i tapmaq üçün 21 tam onda 6'dan çıxacağım, 18 tam onda 9'u, bu da bərabərdə 16'dan 9'un 7. Burada bir 20'miz kalmıştı. 2 tam onda 7. Bu bir üsulu. Görün bu kadar ne? Ne kadar qayda tətbiq elədik? Ama siz onu bu cürde hesablaya bilirsiniz. Eğer KT'nin axınla və əksinə sürəti verilibsə, toplayıb yarı bölsəz, KT'nin sürətin çıxıb yarıya bölsəz, çayın sürətini tapasız. En kısa qaydası. Toplayın, yarı bölün. KT'nin sürətini çıxıb yarı bölün, çayın sürətini tapasız. Bizden çayın akma sürətini soruşur. 21 tam onda 6'dan 16 tam onda 2'sini çıxıb yarı bölürəm. 5 tam onda 4 böl 2. Bu da beraber 2 tam onda 7. Belə vaxta daha çox qənaət etmiş olarsınız. Çalışma 13. Əbub 30-35'i hesablayın. 30'u yazaram. 5 vur 6. 35'i 5 vurulsun 7. Əbub hər ikisinin ortaq olan deməkdir. Cevabımız elə 5'dir. Çalışma 14. A və B'nin verilmiş qiymətlərində belə bir ifadənin qiymətini necə hesablayaq? Sürət konkret düsturdur. A üstə gəl B'nin kvadratının açılışıdır. Yox, əgər bu düsturu bu cür görməkdə çətinlik çəkirsinizsə, onda bunu açmalısınız. A kvadrat çıx 2AB, üstə gəl B kvadratı, üstə gəl 4AB. Bu da bizə verir. A kvadratı, üstə gəl 2AB, üstə gəl B kvadratı ki, zaten bu da A üstə gəl B'nin kvadratdır. Məxrəcdə 2-ni çıxarsaq mötərizə xaricinə, A üstə gəl B. A üstə gəl B'lər ixtisar gedir, geriyə qalır. A üstə gəl B bölünsün 2, yəni 0 tam %65, üzərinə gəl 0 tam %25, bölünsün 2. Sürəti toplasaq 0 tam onda 9 edir. 2-yə də bölsək 0 tam %45. Cavabımız 0 tam %45. Çalışma 15. X bölünsün 4 kiçikdir, mənfi 4 bərabərsizliyini ödəyən ən böyük tam ədədi tapın. X kiçikdir, hər iki tərəfi 4-ə vursaq mənfi 16. Bu deməkdir, mənfi 16-dan kiçik bütün ədədlər, yəni mənfi sonsuzluqdan mənfi 16-ya qədər bu aralıqdakı ən böyük tam ədəd mənfi 17-dir. Çalışma 16. Müsabiqədə 1-dən 50-yə qədər 50 də daxil olmaqla nömrələnmiş 50 şagird iştirak edir. Və iştirakçılardan biri seçilir. Seçilən şagirdin nömrəsinin 7-yə bölünən tək ədəd olması hadisəsinin ehtimalını tapın. Məxrəcdə mümkün ehtimallar, yəni mümkün versiya 50 nəfərdir. Və sərbəştli neçə dənədir? 7-yə bölünən tək ədədimiz 7, 21, 35 və 49-dür. 50-yə qədər olanların içində 4 əlverişli halımız var, 50-də 4. Ya 25-də 2 yazacaq, ya da bunu onluq kəsir kimi göstərsək, 0-dan %8 cavabımız ya bu cür veriləcək, ya da 25-də 2 kimi veriləcək. Çalışma 17-də belə bir tənliyi həll edin. 12x çıx, 3x bərabərdir 27. 9x bərabər 27-dirsə, x bərabərdir 27 böl 9, yəni cavabımız 3-dür. Çalışma 18. Düzbücaqlının uzunluğu 6-dır. Diaqonal verilib bizə 2 kök altında 13-dür. Bizdən soruşulur, enini tapın. Sadəcə belə bir üçbücağa Pifaqor teoremini tətbiq eləyəsiniz. X kvadratı bərabərdir 2 kök altında 13'ün kvadratı çıxılsın, 6'nın kvadratı. X kvadratı bərabərdir 52 çıx, 36. X kvadratı 16'dırsa, X də bərabərdir, hər iki tərəfdən kök alırıq. 4 cavabımız 4'dür. Çalışma 19. Belə bir ifadəni vurğuları necə ayıraq? İlk ikisində AB-ni çıxarsam mötərizə xaricinə 16 çıx A kvadratı. Son ikisində mənfi B-ni çıxarsam mötərizə xaricinə 16 çıxılsın A kvadratı. İndi hər ikisində həm B-ni, həm 16 çıx A kvadratını çıxarsam mötərizə xaricinə A çıx 1,
16 çıxaq kvadratında kvadratlar fərqi kimi 4 çıxılsına, 4 üstə gəla, vurulsun, açılsın, 1 kimi yazırıq. Çalışma 20. A və B çoxluqları üçün A çıxılsın B-nin tam ədədlərdən ibarət elementlərinin cəmini tapın. Bax ki, A ədədi mənfi 7-dən A çoxluğu mənfi 7-dən 4-ə, B çoxluğu 2-dən 7-yə qədər tam ədədlər çoxluğudur. Mənfi 7-dən 1-i 4-ə qədərdir. Digəri 2-dən 7-yə qədərdir. A çıxılsın B. Baxın, bu qədər A idi, düzdür mü? Aşağı da B idi. A-dan B-yə çıxanda bax, bu hissə qalır A-da olub, B-də olmayanlar qapalı. Mənfi 7, açıq mötərizə 2. Bu, A çıxılsın B-dir. Bu aralığa daxil olan tamlar mənfi 7, mənfi 6, mənfi 5, mənfi 4, mənfi 3, mənfi 2, mənfi 1, 0 və 1-dir ki. Mənfi 1, müsbət 1, bunlar 0-a gedir. Geri qalır, səmərəli toplasaq. Baxın, bu ikisi eləyir, mənfi 9. Bu ikisi eləyir, mənfi 9. Bu ikisi eləyir, mənfi 9. 3 dənə mənfi 9, cavabımız mənfi 27. Çalışma 21. Belə bir funksiyanın ən kiçik qiymətini 4 asa çıx b kvadratı bölünsün, 4-ə düsturu ilə hesablayacaq. Yəni, 4 vurulsun, a 2-dir, b mənfi 4-dür, c 5-dirsə, 4 vurulsun, 2 vurulsun, 5 çıx, mənfi 4-ün kvadratı 16, bölünsün, 4 vur 2, sürət edir, 40 çıx, 16, yəni 24 böl 8, cavabımız 3-dür. Çalışma 22. A ədədini 4-ə böldükdə qalıq küçük olarsa, belə bir ədədin 4-ə bölünməsindən alınan qalığı tapın. A-nı 4-ə böldükdə qalıqda 3 qalırsa, yəni A bölünsün 4 bərabərdir x, qalıq 3-dürsə, A bərabər 4x, üzərinə gəl 3. Harada var yerinə 4x üzərinə gəl 3 yazaq. 3 vurulsun 4x üzərinə gəl 3-ün kvadratı, üzərinə gəl 5 vurulsun 4x üzərinə gəl 3, üzərinə gəl 5, bölünsün 4. Gəl sürəti açaq. 4x üstə gəl 3 ilə burada açacağım. 16x kvadratı üzərinə gəl. İkisinin hasilinin 2 misli eləyəcək 24x. Bir də 3-ün kvadratı 9. 3-ə də vursam 48x kvadratı. 3-ü vururam 24x-ə. Üzərinə gəl 72x. 3 dəfə 9-un 27. 5-ü vuraq 4x plus 3-ə 20x. Üzərinə gəl 15. Üzərinə gəl 5. Bölünsün 4. Gəl sadələşdirək. 48x kvadratı üzərinə gəl, 92x üzərinə gəl, 47 bölünsün 4. Ayrı-ayrı kəsirlərdə bölək. 48x kvadratını 4-ə bölsəm, 12x kvadratı. 92x-i 4-ə bölsəm, 23x. 47-ni 4-ə böldükdə düşür 11 dəfə, amma qalığımız 3 qalır. Bizdən də soruşur, qalığı tapın. Qalığımız 3-dür. Bu əsaslandırılması digər qısa qayda necə taparaq? Qalıqda 3 qalırsa, elə 3 ədədinin özüdür ki, 4-ə bölündükdə 0 dəfə düşür, qalığımız 3 qalır. Gətirin, harada A var? Yəni, vermiş ədədimiz elə 3-dür. Harada A var? Yerinə 3 yazın. 3 vurulsun, 9 üzərinə gəl, 5 vur 3. Üzərinə gəl 5, bərabər də 47. 47-ni 4-ə böləndə 11 dəfə qalığımız 3 qalacaq. Bu da qısa qayda. Çalışma 23. Belə bir ifadədə ulduzun yerinə hansı işarə yazılmalıdır? Məxrəcləri bərabər olan kəsirlərdən sürəti kiçik olan kiçik, böyük olan böyükdür deyə arada kiçikdir işarəsi yazılmalıdır. Çalışma 24. M, MK verilən ədədlər olarsa, MK bölünsün, N-i araşdırın. Kök altında 26 vur, kökdə 2, bölünsün, kökdə 13. N-i kökün daxilində yazsaq, 26 vur 2, bölünsün, 13. 13 ilə ixtisar gedir, 26, 2 dəfə, kök altında 2 vur 2, 4, yəni cavabımız 2-dir.